Salam. Ötən dərslərimizin birində örtülü toxumluqlar şöbəsinin 2 sinfi olduğunu öyrəndiq. İlk olaraq ikiləpərlər sinfini öyrənməyə başladıq. Hər birinin toxumu iki ləpədən ibarət olan ikiləpərlər sinifinin nümayəndələrinin əlamətləri haqqında danışdıq. Bağayarpağı bitkisi istisna olaraq qalan nümayəndələrinə mil kök sistemi və torvari yarpaq damarlanması xarakterikdir. Gövdə kombiqatlı hüceyrələri hesabına, eninə, böyümə qonusu hüceyrələri hesabına uzununa böyüyür. Bu bitkilərin çiçəklərində kasa yarpağı, ləçəklər, erkəciklərin sayı adətən 4-5 üzvlü olur. Biz bir neçə dərsimizi isə ikiləpərlilər sinifinin xaççiçəklilər, gülçiçəklilər, paxlalılar, badımcan çiçəkləri, mürəkkəb çiçəklilər kimi fəsilələrinə həsr etdi. Bu dərsimizdə birləpəllər sinifinin nümayəndələrinin əlamətləri və 2 fəsiləsi taxıllar və zambaqlar fəsiləsinin bitkiləri haqqında danışacağıq. Birləpəllər sinfinə aid olan bitkilərin toxumları bir ədəd ləpə yarpağı olan rüşeymə malikdir. Ona görə də sinif birləpəllər adlanır. Birləpəllər sinfinin bitkilərində əsasən saçaqlı kök sisteminə rast gəlinir. Bu sinfin bitkilərində sadə yarpaqlar olur. Onların əksəriyyətində damarlanma parallel və ya gövsvaridir, lakin qarğa gözü bitkisi birləpəli olsa da, yarpaq damarlanması torvaridir. Birləpəllər sinfinə aid bitkilərin çiçəkləri 2 və ya 3 büzüllü olur. Gövdələri buğumlar arası hüceyrələrin bölünməsi hesabına uzununa böyüyür. Bu böyümə interkaliar böyümə adlanır. İndi isə birləpəllər sinifinin taxıllar və zambaqlar fəsiləsini öyrənməyə başlayaq. Taxıllar fəsiləsinin ümumməliyi də 8000-ə yaxın növü məlumdur. Mədəni nümayəndələri buğda, çovdar, qarğıdalı, vələmir, arpa, çəltik, şəkər qamışı kimi bitkilərdir. Yabanı nümayəndələri pişik quyruğu, ceyran otu və ya şivay, darı, bambuq, çayır ayrı qotu və s. kimi bitkilərdir. İndi isə fəsilənin ümumi əlamətlərini qeyd edək. Əksəriyyəti ot bitkiləridir. Gövdələri buğumludu. Bir çoxumda buğumlarının içi boş olur. Belə gövdə küləş gövdə adlanır. Küləş gövdəli bitkilərə buğda, çovdar, pişik quyruğu kimi bitkilər aiddir. Bəzilərində isə Buqmarası toxumayla dolu olur. Belə gövdəli bitkilərə isə qarğıdalı, şəkər qamışı kimi bitkilər aiddir. Yarpaqları uzun və nazikdir, paralel damarlanır. Taxılların yarpağı gövdə boğumunu əhatə edən qına malikdir. Taxılların xarakterik çiçək qrupları mürəkkəb sümbül, süpürgə və ya qıçadır. Mürəkkəb sümbüllər sümbülcüklərdən təşkil olunmuşdur. Hər sümbülcükdə isə çiçəklər yerləşir. Müxtəlif taxıl bitkilərində sümbülcükdə olan çiçəklərin sayı müxtəlif olur. Taxılların çiçəklərində 2 çiçək pulcuğu, 2 bitişik çiçək pərdəsi, 3 erkəyci və 1 dişici olur. Dişici 2 ağızlı olur. Fəsillərin xarakterik meyvə tipi dən meyvədir. Gördüyünüz kimi, buğdanın mürəkkəb sümülündə toplanmış, 2+2y3d1 düsturuna malik çiçəklər dən meyvəsi Və küləş gövdəsi nazik, uzun yarpaqları vardı. Zambaqlər fəsiləsinin ümumi lidə 4000-ə yaxın növü vardı. Bədəni nümayəndələri soğan, sarımsaq, dağ laləsi, aloe və s. kimi bitkilərdi. Yabanı nümayəndələri mayıncı çiçəyi, qarğa gözü və s. kimi bitkilərdi. İndi isə fəsilənin ümumi əlamətlərini qeyd edək. Əksəriyyəti çoxillik ot bitkiləridir. Soğan sarımsaqda olduğu kimi, soğanaq və ya aloe incitçiyində olduğu kimi kökümsöv gövdəyə malik olur. Bu gövdələrdə yeni soqların inkişafı üçün ehtiyat qida maddələri toplanır. Bir çox bitkisi səhra və ya yarım səhralarda yaşamğa uyğunlaşmışdır. Çiçəkləri lalədə olduğu kimi tək-tək və ya soğan sarımsaqda olduğu kimi sadə çətir Mayın dişçəndə olduğu kimi, sadə salxım çiçək qruplarında yerləşir. Əsasən gücü ilə tozlanır. Çiçəyində 6 ədəd çiçək yanlığının əlvan rəngli yarpaqcıqları, 6 erkəcici, 1 dişici olur. Dişici 3 ağızcıqlı olur. Onu da qeyd etməli lazımdır ki, çiçək yanlığının yarpaqları və erkəciklər 2 cərgədə, 3-ü xaricdə, 3-ü daxildə düzülür. Fəsilənin xarakterik meyvə tipi qutucuq meyvədir. Qiləmeyvədi, gördüyünüz kimi, dağ laləsinin tək-tək yerləşmiş C6, E6, D1 düsturuna malik qırmızı çiçəyi, qutucuq meyvəsi vardı. Dağ laləsi dekorativ bitki kimi bəcərilir. İncə çiçəyinin isə sadə salxım çiçək qrupunda yerləşmiş ağ çiçəkləri, qiləmeyvəsi kökümsöf gövdəsi vardı. May incə çiçəyi və qarğa gözü fəsilənin zəhərli nümayəndələridir. Beləliklə, siz Bir ləpərlər sinifinin 2 fəsiləsi ilə tanış oldunuz. Fəsilənin mədəni və yabanı nümayəndələrini, bitkilərin xarakterik xüsusiyyətlərini öyrəndiniz. Bununla da dərsimiz yekunlaşdı. Gələn dərslərdə görüşənədək